hər bir ay bundan əvvəl yalnız xüsusi təyinatlıların hərbi təlimini keçdiksə indi bütövlükdə quru qoşunlar, hava qoşunları, mühəndis qoşunları, bu mühəndislik xüsusiyyətinə görə vurğulayıram ki, İran Arax çayının üstündə panton açdı. Panton açmaqla ki, göy çayın üzərini. Pantonu hara açırsan sən? Ərəb Körfəzində pantonaşmalar. Bir dar yerləri açırlar adətən çayırdan keçməyəndə, təkcə ki, aras kimi çayın ya kürk kimi çayın üstündən. Deməli, şərti düşmə bizi hesab eləmisin. O adətən hərbi təlimlərdə bir şərti Hı. düşməni olur axı. Siz şərti düşməni açıq şəkildə bizi göstərməyisiniz ki, mən ağzım o üzünə keçməsin. Ona görə də bizim təlimlərdə də həmin pantonları biz də açdıq, biz də göstərdik ki, bax biz də çayın üzərindən panton aça bilərik, keçə bilərik. Digər detallar isə onun siyasi şəxsiyyəti çox yüksəy idi. Həm ə, Türkiyə prezidentinin telefon zəngi, Əhmədov cəhan prezidentinin zəngi bu sadəcə olaraq hərbi təlim kvartal, belə dəyək ki, illik planlaşdırılmış məsələ deyil. Bu mesajdır. Birbaşa qarşı tərəflərə mesajdır. Öz də hədələrinə cavabdır ha. Biz heç kəsə də elənmirik. Biz heç kəsi təhdid etmirik. Biz heç torpağımızın poligon olmasını istəmirik. İstəyirik necə ki Ukrayna, Qərb, Rusiya qarşıdurmasında poligon olubdu, dağılır. Biz onu istəmirik ki, tutaq ki, İranın o qədər düşməni var ki, Amerika, İsrail və sairə. Lap onlar bizim yanımızdadılar. Belə deyək. Söhbət onda deyil ki, biz burada poligon olmalıyıq. Yox, bu məsələlərə heçcüz getmək olmaz. Amma biz onların təhdidlərini cavabsız buraxa bilmərik. Artıq o yaranın təsdiq etdiyi qırmızı xətt var içə söz var. He. Bizim qırmızı xətlərimiz də bəllidir. Bax bizim bu tərbiyə təlimlər adnətəy gedir, qardaşlıq yumruğu da səfirdir. Qardaş yumruğu. Qardaş yumruğu. Çox gözəl. Yəni bilmədənim bilsinlər ki, bu, bu, bu belədir. Vəziyyət başqa cür deyil. Və Xlusakarın e, da gəlişi, izləməsi prosesləri, məsələn, siyasi çəkisini, yenə deyirəm, həm hərbi, həm siyasi çəkisini xeyil artırmış oldu. Bu bizim üçün çox vacibdir, qarşı tərəfə cavabdır. Qarşı tərəf bundan ən azı demirik ki, onlar e, İran ilə ölkədir ki, bu rejim daxili ölkədə iddialarından heç vaxt əl çəkmirlər. Özünüz görsüz də bu boyda sanksiyaların qabağında neçə illərdir təcrüb dövlətlər. İddialarından əçəmi biz inanmırıq ki, sabahları bizə qarşı münasibətlərində hansı bir iddiandan əl çəkəcək. Amma böyük bir dərs oldu. Bax, bu son 1 ayda bizim cavablarımız istir ideoloji cavablarımız, cəni Azərbaycanla bağlı, Cənubi Azərbaycanla bağlı olan rəsmi cavablarımıza və onun genişlənməsi, artması, istir o istiqamətdə İranın ən çox qorxduğu deyə oldu ha on deyib ki, bizim hərbi gücümüz yox, ən çox qorxduğu elə güney məsələsidir. Həm bu istiqamətdə, həm də siz deyən ki, bu təlimlərin keçirilməsi onlara bir növ dərs oldu, cavab oldu və belə hələ də o dərsi çıxardacaqlar.